Salam, hörmətli izləyicilər, hər vaxtın xeyir olsun. Biləcəri qəsəbəsində 91-92-170 nömrəli marşrut avtobuslarının dayanacağına yaxın 3 otaqdan ibarət həyət evimiz çıxıb satışa. Gördüyünüz bu həyət evidir, kürsülü evdir, qoşulaşına inşa edilib. Fundamenti var, kəmərlər də atılıb. Tam təmirli evdir. Həyətin də bu səbəbində baxaq. Normal ölçülərdə həyəti var. Bura dəhlizdir. Dəhlizdən solda bura qonaq otağıdır. Normal ölçülərdə qonaq otağı var. Sağda mətbəxtdir. Bura bir yataq otağı. Evin üçün qiyməti təyin olunub. 60 min manat real alacaq qiymətləndirmə olacaq. Bura ikinci yataq otağı. Maraqlamaq istəyənlər videonun aşağı səsində qeyd olan nömrələrə əlaqə saxlasın. Bura isə sanitar qovşağıdır. Əgər sizin də satışdan vəkiliniz varsa bizə müraciət edin. Qısa zamanda satışını kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu qədər.